Salam dəyərli izləyicilərimiz. Bu gün sizləri Masazır qəsəbəsində Yeni Bakı yaşayış kompleksinin yanında yerləşən 2,5 sot torpaq sahəsində inşa edilmiş 2 mərtəbəli 5 otaqlı çox gözəl həyət evindən salamlayırıq. Evin geniş həyəti var. Fundamenti beton karkazdır. Mərtəbələr arası monolit betondur. Cütdaşla inşa edilib, yerdən kürsülüdür və hündür zirzəmisi var. Mərkəzləşdirilmiş kanalizasiya sistemidir. Tam yaşayışlı ərazidə yerləşir. Qazı suyu işığı daimidir. Ən önəmlisi isə sənədi paket kupçadır. Buyurub evimizlə daha yaxından, daha ətraflı tanış olaq. Biz birinci mərtəbənin dəhlizindəyik. Birinci mərtəbədə yerləşir qonaq otağı, mətbəx, yataq otağı və sanitar qovşağı. Ətraflı tanış olaq. Burada yerləşir qonaq otağı, geniş qonaq otağı var. Kombi xətləri çəkilib, radiatorlarla aparatın quraşdırılması qalır. Burada isə yerləşir evin mətbəxi, geniş mətbəxi var. Mətbəxdən isə arxa həyətə keçidi var. Arxada da kiçik bir həyəti var. Bu otağın qapısı bağlı olduğu üçün üzrü hesab edin, təqdim edə bilmirik. Və birinci mərtəbənin sanitar qovşağı. İkinci mərtəbənin dəhlizi. İkinci mərtəbədə isə yerləşir 3 yataq otağı, sanitar qovşağı və eyvanı. Ətraflı tanış olaq. Burada yerləşir yataq otaqlarından biri. Çox gözəl bir ərazidə yerləşir evimiz. Burada isə yerləşir ikinci yataq otağı. Və sonuncu, üçüncü yataq otağı. Və ikinci mərtəbənin sanitar qovşağı. Və eyvandan ümumi həyətin görüntüsü. Əzizlərim, beləliklə evimizlə daha yaxından, daha ətraflı tanış oldunuz. Bir daha qeyd edirəm, Masazır qəsəbəsində Yeni Bakı yaşayış kompleksinin yanında yerləşir. 2,5 sot torpaq sahəsində inşa edilibdir. 2 mərtəbəli 5 otaqlıdır. Evin ümumi sahəsi 198 kvadrat metrdir. Qazı suyu işığı daimi, sənədi kupçadır. Evimiz başlanğıc olaraq 157 min manata təklif olunur. Təbii ki, real müştəriyə qiymətdə razılıq olacaq. Sizin də satışda olan daşınmaz əmlaklarınız varsa bizə müraciət edə bilərsiniz. Qısa zamanda satışına nail ola bilərik. Dəyərli vaxtınızı ayırıb videolarımıza baxdığınız üçün hər birinizə təşəkkür edirik.